Sual: Quran oxuyarkən və ya zikr edərkən dili tərqət etmək şərtdirmi? Cavab: Allahı zikr etmək müsəlmanın ən şərəfli aməllərindəndir. Zikri yalnız dildə etməsin. Zikri qəlb, dil və əzalarla etsin. Zikrin qəlb ilə etmək qaydası Allahın nişanələri barəsində düşünmək, onu sevmək, ona tərzim etmək, ona boyun əymək, ondan qorxmaq, ona təvəkkül etmək kimi qəlbi aməllərlə olur. Amma til ilə olan zikirlər Allah'a yaxınlaştıran hər bir tələffüz etdiyin söz ilə olur. Onun ən fəzətlisi isə "Lâ ilâhe illallah" kəlməsidir. Amma əzə Allah ilə Allahı zikr etmək isə Allah'a yaxınlaştıran hər bir əməllə olur. Namazda olan qiyam, rüku, səcdə kimi, eləcə də cihad və zəkat kimi. Bunların hamısı uca Allahı zikr etməkdir. Dil ilə deyilən zikirlərdə Quran oxumaq, "Subhanallah", "Elhamdullah", "Lâ ilâhe illallah" kəlmələri Səhər və axşam zikirləri, ayaq yoluna daxil olarkən edilən zikirlər və s. kimi bu zikirlərdə dili tərəf etmək vacibdir. İnsan yalnız dilin tərəf etdiyi zaman bu zikirləri demiş sayılırlar. İmam Malikdən, Allah nə rəhmet etsin, namazında oxuduğu zaman heç kəs onu eşitmir, hətta özü özünü eşitməyən və dilini belə tərəf etməyən barəsində soruşduqda o dedi: "Bu oxumaq deyildir. Oxumaq dilini tərəf etdiyi zaman oxumaq olur." İbn Seymindən rahimehullah soruşdular: "Namazda oxuyan zaman dili tərəf etmək vacibdir, yoxsa qəlbimdə oxusa onu əvəz edər?" O dedi: "Qirayətin dil ilə deyilməsi vacibdir. İnsan namazda sadəcə qəlbində oxuyarsa, bu onu əvəz etməz. Eləcə də bütün zikirləri qəlb ilə demək onu əvəz etmir. Əksinə vacib olan odur ki, insan oxuduğu zaman dilini və dodaqlarını tərəf etsin. Çünki o Dilvədoqları tələp etmədən değilsə yerinə yetirilmiş sayılmaz.